Uşaqlar ölkədə gedən sosial islahatların vacib prioritet sahələrindən biridir. Bu sahədə əlbəttə ki, ölkə başçısının və birinci vitse prezidentin vacib təşəbbüsləri var. Heydər Əliyev fondundan da dəstək olunur. Belə ki, ötən müddət ərzində Uşaq Dövlət Rehabilitasiya Müəssisəsi yaranmışdır. Uşaq Bərpa Mərkəzi fəaliyyət göstərir. Bu hər iki müəssisədə 3000-ə yaxın, o cümlədən autizmli uşaqlar rehabilitasiya xidməti göstərir. 2019-cu ildə ölkə başçısının sərəncamı ilə əlavə vəsait ayrılmışdı. Xüsusi ehtiyacı olan uşaqlar üçün də əlavə 5 milyon vəsait ayrılmışdır və beləliklə də ölkədə sosial layihələrin sayı 220-ni ötmüşdür. Bu prosesə biz əlbəttə ki, vətəndaş cəmiyyətində cəlb edilən sosial tərəfdaşlarla birlikdə aparırıq və 2019-cu ildə ayrıca autizmli uşaqlar üçün sosial layihə icra olunmuşdur. Bu layihə çərçivəsində 800-dən artıq autizmli uşaqlar üçün reabilitasiya xidmətləri göstərilmişdir. Bu prosesə 8-dən çox qeyri-hökumət təşkilatı cəlb olunmuşdur və düşünürük ki, layihə çox gözəl bir əməkdaşlığın nümunəsidir. İnklüziv cəmiyyətin yaradılması istiqamətində vacib layihədir və 2020-ci il ərzində də bu layihənin davam etdirilməsini biz planlaşdırırıq. Ümumilikdə bizim həyata keçirdiyimiz layihələr çərçivəsində 600 mindən çox uşaqlar faydalanır. Yəni ki, sadəcə biz əgər sosial müdafiə alətlərinə nəzər yetirsək, il ərzində 14-dən çox sosial müdafiə növlərindən bizim uşaqlar faydalanırlar.